Bayaq vurğuladığım kimi, cəmiyyətdə insanın özünü təsdiqi məsələsini müzakirə edirik və proqramımızın ikinci hissəsində də mövzumuzu davam etdiririk. Bir daha xatırladım ki, qonağımız sosial psixoloq Naib Niftəliyevdir. Naib müəllim, həyatda özünü təsdiq etmək, özünü ifadə etmə baxımından biz nələrə nail olmalıyıq, nələri özümüzdə əks etdirmək, iradəli olmalıyıq, səbirli olmalıyıq, yoxsa hər şeyi öz təbii axarına buraxmalıyıq? Bilirsiniz, yəni əslində bunların hər şey, yəni həm iradə, həm səbir, həm də deyək ki, təbii axarına buraxıb prosesləri təmsilləmək, yəni üçü bərabər aparmalıdır. Yəni elə məqam ola bilər ki, hökmən iradə vacibdir. Yəni iradə ümumiyyətlə hər bir halda vacibdir. İradəli olmaq çox şeyin açarıdır. Amma iradəli olmaq hər şeyə müdaxilə etmək deyil. Yəni biz özümüzü təsdiqləmək üçün deyək ki, bilməliyik ki, nəyə qarışa bilərik, bizim deyək ki, azadlığımızın həddi və yaxud bizim davranışımızın dəyəri, normalları nəyə qadirdir, nəyi edə bilərik, nəyə etmək olar, nəyə etmək olmaz. Yəni olmazlar bəzən insanda əks assosiasiya yaradır. Yəni bəzən o deviant davranış, normaldan kənar davranış da bundan doğur ki, bəzi insanlar sanki o kənar təsirlərindən qıcıqlanırlar. Yəni psixoloji baxımdan bunun da bir proseduru işlənib hazırlanmalıdır. Yəni müəyyən texnologiyalar var ki, cəmiyyətdə o təbəqələri, qrupları, zümrələri, o fərqli psixologiyaya malik insanları deyək ki, bir araya gətirə bilsinlər və cəmiyyətin maraqları baxımından onların davranışını tənzimləsinlər. Yəni onların davranışını tənzimləməyə baxımından bu çox önəmlidir. İkinci vacib məqam burada nədən ibarətdir? Yəni ikinci vacib olan məqam deyək ki, biz hər zaman hər şeyi təbii axarına buraxmalıyıq və bu təbii axarına buraxdıqca biz özünü təsdiq baxımından bunu edirik, yoxsa bu zəruri bir zərurətdir, zəruri bir qaydadır və normaldır ki, elə hallarda var ki, yəni biz orada prosesə müdaxilə etməmək bir normadır, qaydadır və elə hallarda var ki, yəni bu artıq bizim seçimimizdir, müdaxilə edə də bilərik, etməyə də bilərik. Yəni burada konkret olar olmaz deməyin şəraitlə, vəziyyətlə, situasiyayla birbaşa bağlılığı var ki, biz real nə baş verir, necə baş verir onu görməliyik və bizim özünü təsdiqimiz. Məsələn deyək ki, normal bir insanın gündəlik fəaliyyət norması vardır. Yəni insan normal yaşamaq üçün normal qidalanmalıdır, normal geyinməlidir, yenilik sağlamlığa riayət etməlidir. Deyək ki, lazımi tibbi, psixoloji, mənəvi dəstəyi almalıdır. Yəni bu gündəlik həyatda deyək ki, kəskin streslərdən uzaq olmalıdır və yaxud riskləri, təhlükələri, yəni sosial təhlükəsizliyi onun təmin olmalıdır. Bu onun tələbatıdır. Yəni birinci tələbat qidalanma, yəni ən vacib olanı qida tələbatıdır və daha vacib olanı da onunla bərabər səviyyədə vacib olan da yəni sosial tələbatlardır. Yəni insan kimi özünü hiss etməlidir ki, o özünə təsdiq tələbatını hiss eləsin və biraz düşünə bilsin ki, yəni qarşısına məqsəd qoya bilsin, qarşısına ideya qoya bilsin, onun istiqamətdə çalışmaq üçün yolları müəyyənləşdirə bilsin. Yəni bunu ilkin şərtlərdən asılı olan bir məsələdir. Ona görə yəni dövlət və cəmiyyət həmişə bu ilkin şərtləri bacardığı bir səviyyədə, mümkün olan bir səviyyədə deyək ki, həll etməyə çalışır. Yəni təhlükəsizlik təminatı verir, yaşayış təminatı verir, hüquqların qorunması, yəni hüquq mühafizə orqanlarının strukturlarının fəaliyyəti bu baxımdan dövlət bir elə cəmiyyətin təsisatlaşmış bir formasıdır, yəni strukturlaşmış formadır, yəni üst səviyyəsidir, üst təşkilatı səviyyədir və dövlət-cəmiyyət münasibətləri çərçivəsində də yəni bu artıq vətəndaşın, insanın bir şəxsiyyət olaraq dünyaya göz açdığı dövrdən deyək ki, dünyasını dəyişənə qədər necə özünü aparması, necə rəftar eləməsi, hansı tələbatlar, arzularla yaşaması, necə hərəkət eləməsi, deyək ki, sosiologiyada bu termin var, yəni sosial psixologiyada şamil, üfüqi şaqlı mobillik deyilən bir anlayış var. Peter Sorokin tanınmış Amerika sosiologu onu dövrəyə gətirib. Yəni insan iki cür irəliləyə bilər. Bir deyək ki, məsələn deyək ki, yanaşı irəliləmə, yəni çox deyək gündəlik həyatını yaşayır, normal bir iş tapır, işləyir və karyerası da çox da dəyişmir, maaşı var, hər şey normal qaydasında, nəsə bir əmlakı var, büdcəsi var, hardansa normal bir gəliri var. Bu orta statistik bir insanın deyək ki, yaşayış tərzidir. Bunun deyək ki, indi biraz gəliri çox ola bilər, aşağı ola, bu artıq təbəqələşmə məsələsidir. Və bir başqa bir istiqamətdə var ki, insan deyək ki, çalışır, fəaliyyət göstərir, gəlirlərini artırmağa çalışır. Bu artıq yəni deyək ki, mobillikdir. Yəni insan inkişaf eləməyə çalışır, həm karyerə, həm baxımdan. Yəni insanların deyək ki, çoxunda bu istək var, amma hamıda bu arzuya uyğun olan tələbat, şərait, vəziyyət uyğunluğu yoxdur. Yəni bəzən insanın qabiliyyəti olur, amma vəziyyətə gəlib çata bilmir. Yəni şərait ona mane olur. Bəzən deyək ki, o şərait qabiliyyətsiz insandır. Yəni qabiliyyəti yüksək olmayan bir insanı da gətirib bir yüksək mərtəbəyə çatdırır, amma görürsən ki, o keyfiyyət onda yoxdur. Yəni belə həyatın belə təzadlı məqamları da var. Yəni təbii ki, biraz sosial psixologiyanın daha çox biz həm də bir sosial fəlsəfə məsələdir. Yəni fəlsəfə deyəndə yəni biraz dərk etmə, müdriklik məsələsi. Yəni bu ola bilər həyatda. Buna hazır olmaq lazımdır. Amma bunu da vacib olan odur ki, məsələn, deyək ki, ruhdan düşmək lazım deyil. Ruhdan düşmək lazım deyil.
Məsələn, deyək ki, mənim sizə sosial psixoloq kimi gəlib burada xidmət göstərməyin, çalışmağımın, bu fikirlər söyləməyində mənim deyək ki, doktoranturada 2 il qiyabi qəbul olmamın böyük bir təsiri var. Yəni, sosiologiyada qəbul olmuşam, mən birbaşa bazı ixtisasım idi. Yəni, və daha sonra sosial fəlsəfəyə də qəbul olmuşam, amma hər ikisində qiyabı qəbul olmuşdum, qiyabı oxumaq istəmədim. Və son dövrdə də yəni sosial psixologiya bunlara yaxın idi. Doktoranturanı seçəndə artıq yəni mən o həm sosial psixologiya, yəni sosiologiyadan da nəşət alır. Psixologiyanın qovşağındadır. Yəni hər iki bilik sahəsini əhatə edir. Yəni deyək ki, sosial psixologiya sosial qarşılıq təsiri, sosial qarşılıq təsiri də sosial dinamikası mümkündür. Yəni sosiologiyası mümkün deyil. Və təbii ki, vurğu psixologiyada burada, yəni sosial psixoloji tədqiqatlar insanın deyək ki, o sosial mühitin təsiri ilə düşüncəsinin, həyat tərzinin, davranışının necə formalaşmasını öyrənir. Bu psixologiyadan biraz fərqli. Psixologiya sırf fərdi, şəxsi keyfiyyətlərdir. Yəni bu fərqi biraz izah edir. Yəni o baxımdan deyək ki, o müqavimət bəzən o daha böyük keyfiyyət doğurur. Yəni bizim bilmədiyimiz bir nəticə biraz bizə daha çox faydalı olur və bu istiqamət həmişə yəni insan deyək ki, o çətinliklərə rast gələndə ruhdan düşməməlidir. Və düşünürəm ki, bunu biz indi biz bunu keçmişik. Bu yolu keçməsə bəlkə biz psixoloqluğunu dərk eləməzdik. Yəni psixoloqluğunu dərk eləməzdim bəlkə ki, yəni çünki biraz yəni psixologiya indi münasibət çox yaxşıdır, amma müəyyən dövrlərdə biraz insanlar ehtiyat edirdilər ki, yəni biraz yanlış təsəvvür vardır ki, yəni o psixi vəziyyətlə ruhi sağlamlıq vəziyyəti ilə psixoloji sağlamlıq məsələsi qarışdırılırdı, problem olaraq qarışdırılırdı ki, mən sağlam insanam, mən xəstə deyiləm, mənim ağlım yerindədir, mən niyə psixoloqa müraciət etməliyəm? Belə suallar yaranırdı. Və bunu dərk etmək üçün yəni ona görə müraciət etməlisiniz ki, yəni artıq bu psixoloq sizə düzgün istiqamət versin və psixoloq da o yaxşı psixoloq da o adam olur ki, o həyat çətinliklərini yəni ən azı hiss etmiş, görmüş və onların həlli yolu barədə çox düşünmüş və bəzən onun deyək həlli istiqamətində çox praktik çalışan insanlardır ki, onlar həqiqətən psixologiyaya gələndə, psixologiya təhsil alanda, psixologiyada fəaliyyət göstərəndə peşəkarlıq, keyfiyyət baxımından yüksək nümunə göstərə bilirlər. Yəni bu çox vacib şərtdir və düşünürəm ki, bizim psixoloqlar da bu istiqamətdə yaxşı çalışırlar, biraz artırsalar, ümumi işin xeyrin olar, o cümləni özümə də aid edirəm. Sizcə, insan mükəmməlliyə, kamilliyə doğru addımlamırsa, getmirsə, onun özünü təsdiqi nə dərəcədə mümkün olar? Təbii ki, insan mükəmməlliyə, kamilliyə can atmalıdır. Hər zaman deyək ki, o, indi biz hamımız deyək ki, Azərbaycanlı, Türk olmaqla yanaşı müsəlmanıq, təbii ki, bir İslam dünyasına aid bir ölkədir. Yəni, sivil ölkədir, İslam dünyasına aid. Yəni, bu dini mənəvi dəyərlər də var ki, yəni, beşikdən qəbir evinə qədər öyrən ifadəsini çox tez-tez işlədir və yəqin ki, bu efirdə də yəni, dəfələrlə işlənib, deyilir bu ifadə. Yəni, insan axıra qədər öz üzərində işləməlidir, çalışmalıdır, fəaliyyət göstərməlidir ki, yəni, yaşamaq, çalışmaq, öyrənmək insanın həm biliyini artırır. Həm ömrünü uzadır, həm sağlamlığını möhkəmləndirir. Amma düzgün, yəni bu rejim düzgün qurmalıdır. Yəni deyək ki, mən bu gün çalışıram, bir işim var, deyək ki, 3 gün yatmayacağım, bu işi görəcəm, sonra sağlamlığım gedəcək, yaxşı olar ki, o işi elə görüm ki, yəni əgər bunu daha müddətə, yəni real müddətə görüb sağlamlıq baxımından mən deyək ki, daha çox fayda bilər verirəm insanlara. Olar ki, yəni işi biraz gec görüm, amma zamanını düzgün görüm. Yəni insanı da ümid eləməyim və ona deyim ki, bu deyək ki, mənim görəcəyim, aparacağım, məsələn, bu araşdırma, psixoloji tədqiqat, bu eksperiment mən aparım. Bu 3 günə başa gələ bilməz. Bu başa gələcək deyək ki, 2 həftəyə bu tədqiqatın nəticəsində biz hansı nəticələri gözləyirik, bir araşdırma aparacaq. Yəni bunu da sizə təqdim edəcək. Bu da siz buna uyğun olaraq deyək ki, məsələn, kollektivdə sosial psixoloji iqlimi yaxınlaşdırırsınız, orada dalaşan adamlar var. Onların problemini həll edəcəksiniz. Məsələn, yəni ümumiyyətlə, bu deyək ki, açıq bir məsələ deyək ki, psixoloji problem məsələn deyək ki, o kosmonavtlarla da bağlı aparırlar. Yəni hətta göydə də yaranır. İnsanlar deyək ki, müəyyən müddət birgə yaşayanda o ünsiyyət məsələsində deyək ki, o qıcıqlar, o fərqli psixoloji xüsusiyyətlər ki, özünü göstərir. Yəni psixoloji fərqlilik həmişə müəyyən bir ziddiyyət və konflikt yaradır. Bu qaçılmazdır. Amma onun həlli baxımından, həlli üçün bizə təcrübə lazımdır. Yəni insan bilir ki, mən əsəbləşə bilərəm, başqa birisə qəzəblənə bilər, başqa birisinin bir heç səbəbinə bir problemi yarana bilər, amma onu tənzimləmək üçün iradi keyfiyyət və psixoloji yetkinlik hazırlıq tam olmalıdır. Yəni bu ailədə də belədir, işdə də belədir, həyatda da belədir. Bəzən deyək ki, indi biz tanıdığımız insanlardır. Yəni olur ki, gündəlik bu insanda bizim tələbə yoldaşımızdır, gülsinif yoldaşımızdır, dostumuzdur, tanışımızdır. Təbii ki, subordinasiyanı hansı bir təşkilata gözləmirik, amma normal insan bilir ki, ta ki, İnqilab müəllimə deyək ki, iş prosesində İnqilab müəllim deyək ki, mənim bir sahənin baş redaktoru deyək, aparıcıdır, mənim istiqamətdə, mən orada çalışıramsa bir mütəxəssis kimi. Təbii, o ən azı rangına görə o subordinasiyanı düzgün qurmalı. Yəni, təşkilatçılıq baxımından o tabicilik prinsiplərini, o şöbəyə aid olan məsələləri İnqilab müəllimə razılaşdırmalı. Yəni, iş peşə baxımından da bu çox önəmlidir və çox vaxt biz bəzən o insanlarda deyək ki, bu natamamlıq nədən yarar? O incəlikləri həm ailədə, həm məsuliyyət məsələsi baxımından. Məsuliyyət var əslində, sadəcə deyək ki, çox da fikirləşməyi sevmirlər insanlar. Biraz dərin yox, amma belə deyək, o düşüncə açıq olmalıdır. Yəni, bir balaca biz onu cəmiyyətə psixoloji olaraq fikirlər, yəni o
deyək, o düşüncə tərzini kütləvi şuur deyirlər. Buna, o kütləvi şuuru formalaşdırmalıyıq. Bu da həm bir kütləvi mədəniyyətdir, yəni bir mədəniyyət formasıdır ki, yəni şuur həm də mədəniyyətdir. Yəni və rənglərin, geyimin insan psixologiyasında insanın davranışında çox mühüm rolu var. Bunu siz psixologlar daha yaxşı bilirsiniz. Bəs özünü təsdiqdə rəngin və geyim seçiminin rolu nə dərəcədə? Belə deyək, diqqət çəkəndə nə dərəcədə təsir imkanına malikdir? Çox yaxşı sualdır, çox maraqlı sualdır və burada çox incə məqamlar var. Yəni əlaqəsi var demək məsələsi belə ki, psixoloq konkret olaraq psixoloqların bu istiqamətdə verdiyi tövsiyələri danışacağam ki, yəni bilsinlər ki, insanlar ki, söhbət necə təsiri var və necə davranmalıdır. Məsələn deyək ki, adətən özgüvəni zəif olan, əsik olan insanlar məsələn deyək ki, tünd çəhrayı geyimlər, məsələn deyək ki, mən o plastik lansların üzərində də görmüşsünüz, yəni o rəngdə, o tipdə biraz o geyimləri geyinmək tövsiyə olunur. Çünki bu özgüvəni həqiqətən artırır. Və yaxud deyək ki, intellektiv bir balaca zəif olan insanlara, yəni açıq bənövşəyi rəng məsləhət görülür. Göy rəngin özü deyək ki, sabitlik və intellekt rəngi sayılır, yəni tünd kəlarları xüsusən və rahatlıq, sakitlik axtaran insanlara göylə ağ rəngin müxtəlif çalılara qarşılığı məsləhət görür. Sarı rəng deyək ki, daha çox motivasiya üçün faydalıdır. Yəni kimin motivasiyası zəifsə o rəngdən faydalana bilər və qara rəng belə deyək də müəyyən narahatlıq, gərginlik yaşamış insanların deyək ki, sabitlik yaradır ki, yəni bir balaca özünü təcrid olmaq istəyən, biraz istirahat eləmək istəyən insanlar qaraya üstünlük verə bilərlər. Yəni indi müxtəlif rəng çalılarının təbii ki, təsirləri böyükdür və hər bir rəngin də öz psixikaya müəyyən təsiri var. Yəni bu seçim, məsələn, o rəng çalarlarının necə seçilməsi, təbii ki, əslində rənglər elə çox deyil, amma çalarlar minlərlədir, yəni bunu biz bilirik. Bu çalarları düzgün uzlaşdırmaq da insan psixikasının sağlamlığı baxımından, yəni insan, deyək ki, biz insanın, məsələn, müəyyən psixoloji baxımından sabit vəziyyətə gətirmək istəyiriksə, onu, deyək ki, belə deyək, tünd rənglər və sakit bir otaq, sakit işıqlı otaqda tünd rəngin mozaikası, kontrastı, yəni o əkslik, o sabitliyi, sakitliyi insanda yarada bilir, psixoloji vəziyyəti yarada bilir. Məsələn, bir televiziyada müəyyən interruptlar verilişlər vardı artıq, yəni indi az çəkmirik. Orada o kontrast yaradılırdı. İndi bəzilərini biz iştirakçıda olmuşuq, hətta qalibi də olmuşuq, yəni söhbət o qalibiyyətindən gedir, prosesdən gedir yəni sadəcə olaraq. Ki o prosesdə artıq o psixoloji effekt özünü göstərir. Yəni bir də görürsünüz ki, o şərait, o havanın biraz soyuq olması, o soyuq və qaranlıq, və yaxud deyək ki, o kontrast, rəngin açıq olması və onun deyək ki, parlaqlığı, gözə təsiri. Bütün bunlar təbii ki, psixoloji effekt yaradır və insan özünü təsdiqləyərkən də, yəni o özgüvəni əldə etmək üçün, o sabitliyi əldə etmək üçün və yaxud səliqəli sahmanlı geyinmiş insanla deyək ki, özünə diqqət yetirməyən insanın yəni artıq psixoloji vəziyyəti dərhal bilir. Yəni geyim indi biz təkrarlamaya ehtiyac yoxdur. Yəni insanı mütləq bir şəkildə yəni geyiminə görə dəyərləndirirlər, ağlına görə sonra heç qarşılamırlar. Çünki geyimi bəyənmədiyimiz bir insanı çox vaxt heç biz yəni dinləmək istəmirik. Amma yəni geyim həm də bir təqdimatdır. Yəni öz təsdiqi bir formasıdır ki, yəni sən əgər deyək ki, müəyyən işdə standart tələblər var, deyək ki, hansı bir şirkətdə, müəssisədə, təşkilatda, qurumda, rəsmi qurumlarda, yəni hətta deyək ki, diplomatik münasibətlərdə standartlar var ki, diplomatik psixologiyada bunlar deyirlər, yəni onun da bir elə bir istiqamət də var. Yəni hansı etiketlər var ki, onlara riayət etməlisən və jestlər də var ki, o jestlərə uyğun olaraq insan nə istəyir, hansı düşüncənin sahibidir və necə geyinibsə nə demək istəyir. Bunu artıq yəni dərhal tuturlar. Yəni bu məqamda yəni peşəkar psixoloqlar bilirlər və təcrübəsi olan yəni hər bir insan da özü üçün bir psixoloqdur. Yəni bu ifadə təbii ki, realdır və psixologiyadan az çox anlayışı biliyi olan insanlar da yəni bu məsələləri bəzən hətta psixoloqların özündən daha yaxşı bilirlər və bunu da nəzərə almaq lazımdır. Yəni bu da təbii ki, bu deyək ki, özünü təsdiqdə geyimin, davranışının, rolun, rəngin, çalarların, hətta deyək ki, bu stulun belə düzüşünün belə, yəni bu məsələn, masaya gətirilən meyvə çeşidində meyvələrin necə düzülməsini belə, onların rənglərinin necə seçilməsini, hansı şəxsin hansı rəngdə olan meyvəni seçməsini belə çox böyük fərqi var. Siz həm də siyasi psixologiya ilə də məşğul olursunuz və o çox maraqlı bir sahədir. Məsələn, bir çox siyasi liderlər var ki, onlar davamlı olaraq öz geyimlərində mütləq qırmızı qalstuku seçim eləyirlər. Dünyanın çox tanınmış siyasi liderlərində var. Elə siyasi liderlər də var ki, onlar ümumiyyətlə açıq tipli deyək ki, qalstuk seçimlərinə getmirlər. Onlar daha çox tünd qalstuklara üstünlük verirlər və təbii ki, onun kostyumdan bir uyğunlaşdırmaq. Bu, həmin siyasi liderlərin psixoloji faktorlarının göstəricisidir, yoxsa burada tamam başqa bir siyasi etiketlər var? Yox, onu tutmaq üçün gərək həmin siyasi lideri haqqında biraz yəni konkret psixoloji portreti cızmaq lazımdır. Yəni mən biz seçki prosesində indi bir neçə dəfə də olub ki, yəni bu istiqamətdə müəyyən tədqiqatlar aparmışıq və çox da pozitiv qarşılanıb. Yəni o
ki hansı siyasetçi, belki məsələn indi xüsusən yəni prezidentliyə namizədliyi dönəmində ki, kimdən necə davranır, bu məsələ aktual. Yəni indi biz təfərrüatlara sadəcə varmaq istəmirik. Sadəcə deyək ki, insan necə geyinir, necə davranır, onun aktivitəsi necədir və həqiqətən təbii ki, qalsuqun rəmzi var və yaxud siz bir şeydə məsələn bir fakt edib deyim, deyək ki, qalsuq da nəyin ki, qalsuq həm də ayaqqabı. Məsələn deyək ki, orta boylu və yaxud nisbətən bəstə boylu siyasətçilər nisbətən hündür ayaqqabılar geyinirlər ki, yəni biraz xarizmatik görsünlər. Bu çox müşahidə eləmişəm. Yəni konkret Azərbaycan siyasətçilərində də var. Yəni biz təbii ki, hər kimin böyük hörmətlə yanaşırıq. Yəni biz burada siyasi mərkəzə aparmırıq. Yəni nə tənqid, nə tərif də yoxdur. Yəni sadəcə bir diskussiyadır. Və orada ikinci bir məqam var. Qalsuqun məsələn rəngi olması mən çox müşahidə eləmişəm. İndi ölkələrin yəqin ki, adını çəkə bilər bir problemdir. Təbii. Rusiya və İtaliya siyasətçilərində bunu müşahidə eləmişik. Qismən Ukraynada biz prezidentin davranışı deyək ki, geyimində də var. Göy geyinirdi məsələn o indi hazırda deyək ki, prezident deyil. Yəni adamın adını çəkmək istəmirəm. Sadəcə yəni amma deyək ki, Avropada məsələn Fransada, Britaniyada da var. Məsələn Britaniyanın deyək ki, indiki lideri fakti olaraq yəni tam sərbəstdir. Yəni o standartları diplomatik olaraq baxımdan biraz o da yəni bir diplomatdır ya da. Məsələn bəli, o belə deyək, müəyyənləşdirilmiş bəzi etiketlər var ki, onu atıb da kənara necə istəyir məsələn, davranışı yəni indiki yox eks-prezident Trump indi adını çəkə bilərik eks-prezidentdir. Yəni onun da davranışında bunu müşahidə olunurdu. Yəni o da qırmızı qalsıqda məsələn çox istifadə edir. O qırmızı qalsıq taxan insanlar arasında deyək ki, siyasətdə müəyyən qədər deyək ki, diplomatik baxımdan üstünlüyə əldə etməyə çalışırlar. Yəni o davranışda da o müşahidə olunur. Yəni qarşı tərəfin üzərində müəyyən bir psixoloji üstünlüyə çalışırlar daha çox. Psixoloji, yəni siyasi psixoloji üstünlüyə əldə etməyə çalışırlar. Yəni şərtləri istənilmək. Amma yəni mən sizə bir şey deyim ki, yəni o siyasətçilər daha açıqlar. Yəni onlarla deyək ki, ünsiyyət qurmaq, onlarla deyək kompromisa gəlmək və yaxud onlarla danışmaq daha asandır. Çünki bunlar aqressiv olmaqla da bərabər həm də müəyyən dərəcədə səmimiyyətin daşıyıcısıdırlar. Yəni bu bir psixoloji incəlikdir. Yəni təbii ki, indi biz ümumiləşdirmirik, amma yəni belə deyək, mənfi bütün mənfi müsbət cəhətləri ilə bərabər, yəni heç bir ideal insan yoxdur. Hər bir insan mənfisi də var, müsbəti də var. O siyasətçilərdə deyək ki, o müəyyən bir işi həll etmək xarizması, iş görmə xarizması, təşkilatçılıq qabiliyyəti müəyyən mənada biraz da deyək ki, o cömərtlik daha qüvvətlidir ki, yəni baxmayaraq ki, bəzən səhv qərarlar qəbul edirlər, bəzən kimisə olan qərarları hətta bəzən fəlakətə də səbəb olur. Bəzən deyək ki, indi böyük ölkənin hansısa Suriyada bir vilayəti bombalayırlar, amma ümumilikdə deyək ki, öz cəmiyyətləri, öz dövlətləri üçün yəni faydalı və lazımlı biri kimi yəni çox iş görə bilirlər. Yəni bu baxımdan o aqressiya neqativlə bərabər yəni müəyyən bir pozitiv çalalar daşıyır. Yəni qırmızı qalsuq belə deyək də özgüvənin biraz aşırısıdır. Yəni çox adətən qırmızı rəng daha çox qıcıqlandırır. Yəni o da bir psixoloji üstünlükdir əslində. Yəni qarşı tərəfi qıcıqlandırmaq və daha çox asılı vəziyyətə salmaq. Təşəkkür edirəm və özünü təsdiq faktorunda ola bilərmi ki, hansısa riskli və təhlükəli məqamlar olsun ki, insan özünü təsdiq üçün addımlar atır, amma orada qarşılaşacağı, üzləşəcəyi risklər var, təhlükələr var. Var yəni belə bir şeylər. Yəni burada mən Amerika tədqiqatçısı bu var, yəni 2000-ci illərə qədər yaşayıb fəaliyyət göstərir. Bunun maraqlı bir tədqiqatı var, yeniyetmələrlə bağlı. Yəni deyək ki, seçmə qruplar yəni barəsində danışır. Seçmə qruplar deyən ki, daha doğrusu seçmə deviant qruplardan söhbət gedir. Peer groups deyirlər, yəni onların ingiliscə ifadə olunan ifadə. Yəni o tədqiqatın mahiyyəti nədən ibarətdir? O belə bir tədqiqat aparıb ki, müəyyən insanlar deyək ki, normaları ancaq deyək ki, müəyyən tələblər, standartlar var ki, onları özlərinə aid edirlər və kənara münasibətdə onları tətbiq eləməyə lüzum görmürlər. Məsələn, deyək ki, qərb ölkələrinin müqayisədə müəyyən dönəmi deyə bilərik ki, son dönəmdə deyək, bu insan hüquqları 1948-ci ildən başlayaraq yəni, gündəmdədir və bütün dünya universal hüquqlar kimi qəbul olunur. Ona qədər, məsələn, neokolonializm idi. Yəni, deyək ki, bir çox ölkələr, məsələn, deyək ki, 50-ci illərin sonra Afrikada, eləcə də, yəni Şərqdə, Asiyada, Hindistanda tutmuş Pakistana, eləcə yəni bir çox Afrika ölkələri, yəni Avropanın inkişaf etmiş ölkələrinin koloniyası sayılırdı və orada yanaşma biraz fərqli idi. Yəni o yanaşmada tam özünü təsdiq məsələsində biraz fərqlər vardı ki, insan kapitalı anlayışına önəm yetirilmirdi və biz onlar çalışırdılar ki, bu özünü təsdiqi müəyyən dərəcədə öz çevrələrində məhdudlaşdırırlar. İndi bunu biz fərdi psixoloji səviyyəyə gələndə, qrup, yəni kiçik qruplar səviyyəsinə gələndə, yəni burada vəziyyət nədən ibarətdir? Həmin o deyək normalar, dəyərlər müəyyən bir çevrə üçün nəzərdə tutulur. Və problem odur ki, biz o normaldan kənara çıxanda, yəni o normalı pozan insanlar deyək ki, deviantdırlar, qaydaları pozurlar, heç onun fərqində olmurlar. Qaydaların pozulması onlar üçün normadır. Yəni, olur ya, məsələn, deyək ki, silsilə cinayət törədən şəxslər ki, yəni
Artıq yəni bunlar üçün həbsxana həyatı alışqanlığı çıxırlar, təkrar dünyaya çevrilirlər, yenə də qayıdırlar və yaxud da o elə insanlar var ki, yəni 20 ildən sonra da çıxır yenə cinayət törədir. Yəni bu artıq psixologiya ona öyrəşib və təbii ki, yəni bu istərsəm cinayətin özü də yəni çox ifrat formada, mənfi özünü təsdiq bir formasıdır ki, yəni insan egosunu tənzimləyə bilmir. Hansısa bir obyektiv və ya subyektiv səbəbdən kimisə həyatına qəsd göstərir və yaxud deyək ki, oğurluq edir və yaxud müəyyən korrupsiyayla məşğul olur, başqa bir deyək ki, cəmiyyətin maraqlarına kəskin zərər vuran ictimai təhlükəli əməllə məşğul olur, yəni həbsxanaya düşür və yaxud deyək ki, heç nə eləmir, qaydaları pozur, tez-tez inzibati xətalara görə və yaxud müəyyən məhdudiyyətləri, yəni cəmiyyətdə belə deyək də dələduz adam kimi tanınır, yəni o dələduzluğun da dərəcəsi var, cinayət dərəcəsi və cinayət maddəsində düşməyən səsi, yəni müəyyən hallar var ki, o cərimə ilə qurtula bilirsən, amma təkrarlandıqda istərsən o cinayət kimi dəyərləndirə bilər. Yəni hüquqşünaslar bunu daha yaxşı bilirlər və izah edirlər. İndi biz təbii ki bu sosial psixologiyanın müəyyən hissəsi hüquq məsələlərindən qovuşur. İctimai təhlükəlilik hüquqda da var. Yəni bu baxımdan yəni bu məsələləri biz ümumən bələdik yəni bu tərəfində. Yəni riskli məqamlar nə ola bilər? Deyək ki o biz deyək ki müəyyən məqamlarda bəzən deyək ki insanları işlə bağlı adətən deyək ki çalışır ki bəzi risk qruplarına daxil olan insanları peşəyə öyrədək, onları adaptasiya, onları reabilitasiya edək. Məsələn adətən çox vaxt bu 50-nin 50-yə nisbətində alınır, yəni çox vaxt alınmır. Nəyə görə alınmır? Yəni sırf psixoloji məqamda yekunlaşdırırlar. Mən bir şey deyirəm, yəni psixologiyanın dərin elmidir, yəni çox sahəsi var. Amma psixologiyanın imkanları məhdud deyil. Elə məsələlər var ki, o psixologiyanı qoyub sırf xalis sosial təsirlə məşğul olmasın. Yəni o şəraiti yaratmalısan, insan özü qərar qəbul etməli. Qərar qəbul etməli və mexanizmi biz formalaşdırmalıyıq ki, mexanizm özü-özünə özünü nizamlasın. Yəni belə deyək də o sosial fəlsəfədə sinergizm prinsipi var. Yəni psixologiyada da, yəni alternativ psixologiyada tətbiq olunur. Yazı psixologiyanın xəttinə gəlib sosial psixologiyada çıxır. Yəni o xətt nədən ibarətdir? Biz modeli, davranış modelini elə qurmalıyıq ki, o model özünü tərbiyəni, yəni insanın şəxsiyyətini, özgüvənini, yəni özündə formalaşdırsın. İnsan özü dərk eləsin və o şəraiti biz ona yaradaq, yaratmalıyıq. Yəni şəraiti yarat və özü dərk edəcəksə dərk edəcək. Dərk eləməyəcəksə, yəni ona təzyiq göstərməyin elə bir, yəni böyük mənası yoxdur. İstisna hallarda, yəni belə deyək də, cinayətkarlara və yaxud xüsusi deyək ki, təhlükəli adamlara o təsir göstərilə bilər. Bu da təbii ki, yəni deyək ki, o artıq bu insanlar belə deyək də, zora qanuna tabe olurlar. Yəni məcburən, yəni bunlar təcrid olunurlar və bunlarla iş psixoloji iş aparılmalıdır hökmən, çünki tam təcrid oluna bilməzlər, yəni bu əlinə qəbirdə var. Amma təbii ki, bu insanları belə deyək, açıb cəmiyyətə də buraxmaq təhlükəlidir. Çünki hər bir halda, yəni bunların davranışı ilə bağlı tək psixopatiya deyil, sosiopatiya var. Adətən deyək ki, psixopatları çətin adam kimi qiymətləndirirlər. Amma sosiopatlar daha təhlükəlidir. Psixopatlar çünki davranışı əvvəlcədən bəllidir. Sosiopatlar özlərini gizlədə bilirlər. Özünü təsdiq baxımından sosiopatlar özlərini gizlədə bilirlər. Yəni sizə yaxşı adam kimi görülüb, arxadan sizə zərbə endirə bilərlər, sizə zərər vura bilərlər. Çox təhlükəli adamlardır. Bəs bədən dili və özünə təsdiq. Bədən dilinin nə dərəcədə rolu var insanın özünü təsdiqində? Ha, məsələn, deyək ki, bax, müəyyən bir diplomatik jestlər, diplomatiyada biz bayaq danışdıq. Əgər mən deyirəm ki, deyirsən ki, məsələn, deyək ki, hər hansı bir danışıqlar prosesində deyirəm ki, bu müqaviləyə imza atacaq, deyək ki, mənim belə bir səlahiyyətim olarsa əgər səfir kimi və yaxud deyək ki, Xarici İşlər Nazirinin bir nümayəndəsi, müavini kimi və yaxud nazir kimi, əgər olarsa, təbii ki, şərti bir məsələdir. Mən deyirəm, bunu edəcəm, amma fikir verin, mən burada barmağımı geriyə fırladıram. Yəni, və yaxud deyirəm, belə çəkilmişəm, müdafiə mövqeyi demək tutmuşam və yaxud belə baxıram, tənqidi mövqe tuturam, amma bildirmirəm. Bu indicəsini məsələn gizlətməyə çalışıram, oxumağa çalışıram onun fikrini, həm də müdafiə mövqeyi tutmuşam, qarşı tərəf hücum mövqeyi vəziyyətindədir. Yəni bütün bu jestlər təbii ki, təsiri var. Eləcə də, yəni, deyək ki, bunu ailə psixologiyası səviyyəsində gətirə bilərik. Yəni, gülərək danışırıqsa, demək ki, kimsə bir insana, bizim onun münasibətimiz səmimidir. Həddən artıq diqqətlə baxırıqsa, biz insanın nəsə olmuruq, təsir eləməyə çalışırıq, amma bu təsir alınmır. Belə deyək, yalvarışlı bir mövqe tutmuşuqsa, o bizə çox doğma və əziz bir insandır. Amma ünsiyyət tapa bilmirik, dil tapa bilmirik, belə məsələlər. Yəni bu jestlər təbii ki, çox şeyi həll edir və emosiyalar da, yəni baxın ki, bir məqam var ki, jestlər dəyişə bilər, amma emosiyalar heç vaxt dəyişmir. Məsələn, insan güləndə də, təəccüblənəndə də, hər yaşda, hər dövrdə eyni dərəcə, eyni reaksiyaları verir, eyni emosiyaları nümayiş etdirir. Yaxın çevrə, dost, ailə, nə bilim, ətrafda olan insanlar, iş yoldaşları, sinif yoldaşları və s. Bütün bunların insanın özünə təsdiq məsələsində və onun şəxsiyyətinin formalaşmasında nə kimi rolu var? Çox birbaşa təsir var, birbaşa rolu var. Çünki yaxın çevrə həm də yaxın bir mühit deməkdir, sosial mühit deməkdir. Yəni yaxın insanlar
insanın yaxın bildikleri təxminən o insanla da insan deyək ki ünsiyyət qurur, daha çox dostluq edir, yoldaşlıq edir, yəni birgə fəaliyyət göstərir, ya deyək ki yarışır, müəyyən idman yarışlarına gedir və s. O ki bu insanı deyək ki özünə bərabər dost, yaxın bilir və onun fikirlərinə də önəm verir. Buna görə çox vaxt hər kəs müzakirələrində bir problemini, dərdini demək kimisə axtarır. Bu psixoloqun daha çox dostlarını axtarırlar yəni insanlar. Yəni bu normaldır əslində. Və həmişə də psixoloqa müraciət etməyə ehtiyac yoxdur. Yəni normal dost da təqribən sağlam düşündərsə, yaxın düşündərsə, problemsiz insandırsa və yaxud deyək ki, yaxşı bir mühitdədirsə, yəni həm ailə, həm çevrə baxımından, yəni çevrələr çoxdur. Çünki referent qrup anlaşılardır. Yəni insan üçün əhəmiyyətli olan çevrə və qrup. İnsanın deyək ki, o ailəsi də ola bilər, deyək ki, dostları da ola bilər, qrup yoldaşları da ola bilər, başqa bir idman qrupu da ola bilər və s. bu qrup. Hansı bunun daha əhəmiyyətlidirsə, onun tərkibində də daha çox olur. Ola bilər ki, iki qrup olsun, iki, ola bilər, üç olsun, amma üçdən çox mümkün deyil. Yəni, ya iki olur, ən çox hallarda yəni bir və iki olur və istisna hallarda üçüncü qrupda ola bilər ki, yəni insan maraqları genişdir, bir neçə qrupa daxil olur və bu realdır. Və bu baxımdan deyək ki, o təsirlər kifayət qədər böyükdür. Yəni valideynlərin təbii ki, şübhəsiz birbaşa təsiri olur çox vaxt. Çünki onlarla bağlı müəllimlərin peşə seçimində kifayət qədər peşə seçimində də, yəni eləcə də, yəni özünü təsdiq baxımından deyək ki, insanın öz xarakterinin formalaşmasına təsiri böyükdür. Eləcə sinif yoldaşları, qrup yoldaşları, dostlar, tanışlar, bacı, qardaş bunların hər birinin spesifik təsiri var. Bu insanı sosiallaşdırır. Yəni cəmiyyətə qaynayıb qarışırsan, sosiallaşmaq demək ki, yəni cəmiyyətin nə var onu qəbul edirsən və özün qəbul edirsən, nəyisə cəmiyyətə özündən də nəsə ötürürsən, yəni öyrəndiklərindən bildikdən səndən də kimsə nəsə öyrənir. Sən öyrənirsən, ətrafdakılardan öyrənirsən, ətrafdakılar da səndən nəsə öyrənir. Yəni bunun adını biz sosial psixologiyada sosial qarşılıqlı təsir deyirik ki, insanlar bir-birinə qarşılıqlı şəkildə hər zaman təsir göstərirlər və o cümlədən özünü təsdiq barədə, yəni özünü ifadə baxımından hər hansı qərarın qəbul edilməsinə də birbaşa təsirlər ola bilər. Məsələn, peşə seçimində, davranışda, eləcə deyək ki, dost seçimində, həyat yoldaşı seçimində, digər səbəblərdə eləcə deməyin. Yarışlarda iştirak baxımından hansı bir ixtisasın seçimində məsələn çox təsir ola bilər. Eləcə də kariyer seçimində bizneslə məşğul olacaq yoxsa sadəcə deyək ki, dövlət qulluqçusu olacaq və yaxud deyək ki, siyasi kariyera fikirləşir, iqtisadi məsələlər fikirləşir. Bu məsələlər çox aktualdır, çox realdır və ona görə yəni mühit birbaşa təsir göstərir. Və insanın belə deyək, həyat tərzinə biz diqqət yetirsək görərik ki, İnsanlar müxtəlif səbəblər ucbatından özlərini ifadə edə bilmirlər, təsdiqləyə bilmirlər, o belə deyək də gözləntilərini doğrulda bilmirlər. Bu zaman insan psixologiyasında nə baş verir və o insanın sonrakı aqibəti hər hansı bir deyək ki, bir deqradasiya halı ilə üzləşərsə, çıxış yolu nədən olacaqdır? Təbii, birinci stres yaranır. Yəni insan stresə düşür. Bu yəni stres minimum stres əslində faydalıdır. Yəni insan yəni gündəlik həyatda belə deyək də o pozitivi hiss etmək üçün müəyyən gərginliyi yaşamalıdır. Yəni nə mənada? Orqanizmin gərginlik rejimi var ki, o normal fəaliyyət olması üçün, o fəaliyyət göstərməsi üçün psixofizioloji gərginliyin olması, sabit yəni bir rejimdə olması orqanizmin vacibdir. Bu normaldır, normal qaydadır. Yəni pozitiv gərginlik də var ki, deyək ki, biz sevinirik, həyəcanlanırıq, xoş bir təsir olur. Bunlar fayda. Amma yəni kəskin stres və yaxud distres, yəni o gərginlik insanın sonrakı problemlər yaşada bilir ki, yəni deyək ki, bütün bu insan problemlərlə qarşılaşanda, gündəlik həyatda streslərlə üzləşəndə, ümumiyyətlə bir çox xəstəliklərin səbəbi stresdir. Sağlamlığın kəskin vəziyyətə düşməsinin səbəbi stresdir. Yəni özünü ifadə edəməməyin sonu stresdir və kəskin depressiyadır və bu biz xoşa gəlməz digər halları da gətirib çıxara bilər. Yəni stresdən sonra artıq depressiya mərhələsi gəlir və ondan sonra da artıq posttravmatik gərginlik mərhələsidir. Yəni bu artıq yaşantıya çevirə bilər, sağalmaz bir stres. Məsələn, hansısa bir xəsarət almaq və yaxud deyək ki, itki, böyük bir kədər, bütün bunlar yəni insanın sanki həm şəxsiyyətini biraz insan sanki boşalır, ruhdan düşür, bir problemli vəziyyətdə yox olmuş kimi özünü hiss edir. Yəni bu vəziyyət keçici də ola bilər. Bəzi güclü insanlar bu vəziyyətdən çıxa bilirlər. Yəni kimi insanın iradəsi var və ona da hər halda güclü olması ilə bərabər psixoloji dəstək lazımdır. Yəni vacib deyil psixoloqa müraciət etmək. Yaxınları da olmaları o vəziyyəti anlayıb onu dərk etməyə bacarmalı, amma bəzən deyək ki, bizdə o necə olmalıdır o vəziyyət? Yəni o da şəraitdən asılıdır. Yəni çox müdaxilə etmək də əslində doğru deyil. Yəni çox kənarda qalmalıdır. Yəni lazım olan həddə qədər insanı dəstəkləmək lazımdır. Yəni o insan təbii ki o vəziyyətdən hər kəs reallığı dərk edir və müəyyən bir mərhələdən sonra vəziyyətdən çıxır. Tam çıxması üçün yəni o şəraiti deyək ki biz ona formalaşdırmalıyıq, yaratmalıyıq və bu baxımdan da deyək ki özünü təsdiqin alınmaması, insan deyək ki institutda qəbul olmaq istəyib, yəni universitetə daxil olmaq istəyib, müəyyən bir peşə alınmayıb.
İndi müəyyən bir bu dünyanın sonu deyil. Daha yaxşı hazırlaşa daha ola bilər. Məsələn deyək ki, indi mənim də təcrübəm olur ki, təki mənim də deyək ki, doktorantura bitirmişəm. Müdafiə müəyyən məsələ bölgəyi ləngir, amma mən heç də narahat deyiləm. Çünki mən bilirəm ki, növbəti mərhələdə nə iş görməliyəm və müəyyən işləri görürəm, həll edirəm və təbii ki, artıq o keyfiyyət artdıqca yəni mən daha çox fayda verəcəm və bu keyfiyyətin mən marağındayım ki, yəni mən dünya səviyyəsində çıxanda desinlər ki, demirəm yəni biz çox iddialıyıq, sadəcə olaraq yəni ki, Azərbaycanda da məsələn belə bir sosial tədqiqatçı var ki, bu məsələləri heç də Amerikanın deyək ki, tədqiqatçından məsələn deyək ki, Gellatdan pis bilmir. Məsələn yəni də yəni ictimai rəy problemlərini deyək ki, ictimai rəy əslində ən aktual məsələdir, yəni sosial psixoloji məsələdir. Ki insanların düşüncəsi, rəftarı və ictimai rəy də yeri gəlmişkən bu məsələlərə çox təsir göstərir ki, yəni başqaları nə deyər? Mən qəbul oldum, qəbul olmadım, hamı mənə münasibət pis oldu. Yəni olur bəzən bunun belə problemləri və yaxud mən bu işi görə bilmədim, hamı mənə pis baxacaq. Mənim bu çətinliyim oldu. Yəni bu dönəmdə insanın üstünə getməkdən daha çox obyektiv səbəbləri araşdırıb onun üzərində işləmək lazımdır ki, yəni o problemi biz həll eləyə bilək və psixoloqlar bu məsələləri bilirlər və insanlar da bu baxımdan daha həssaslıqla yanaşmalıdırlar. Yəni insan onsuz da bəzən valideynlərin və yaxud dostların yaxınlarının problemi o insan səhv eləyir. Yanlışını sonra başa düşür və peşmançılıq hissi keçirir. Onu düzgün yönətmək istəyir və ən böyük bizim cəmiyyətdə yanlışlıq da üzr istəmək mədəniyyətinin olmamasıdır. İstər qadınlarda da, istər kişilərdə, yəni yanlışı dərk etmək var. Yəni sən və bir məqam da var ki, üzr istəmək mədəniyyətinin olmamasının yanaşı, onu qəbul etmək mədəniyyəti də yoxdur. Yəni var ya mədəniyyət var mədəniyyət, amma yəni bu xüsusi bir yəni kultdur. Yəni bir bu yəni müəyyən bir zümrədə var. Amma bunu bir kütləvləşdirmək lazımdır. Yəni bir qədər cəmiyyətə tam sirayətim. Yəni mən səhv eləmişəm, yanlış eləmişəm, üzr istəyib səhvimi aradan qaldırmaq mümkünsə qaldırıram. Qaldırmaq mümkünsə indi bax mən səhvimi etiraf elədim. Eləmişəm, yəni səhv eləmişəm. Amma yəni özüm də bilirəm eləmişəm. Çalışıram ki etməyim və əgər qarşı tərəf bunu qəbul edirsə bu artıq yəni bir üstünlükdür. Artıq bir problem bu həddə qədər həll olundu yəni. Görürsən, yəni bir inkişaf edir. Amma biz o üzr istəmədəcə bu biri qəbullanmayacaq da və yaxud o insan biri deyəsək ki anlaşdı, digəri o anlaşı göstərmədəcə ego artdıqca özünə hörmət də azalır. Qarşı tərəf olan hörmət də azalır və cəmiyyətdə sanki qarşılıqlı etimadsızlıq yaranır insanlar bilir. Yəni fərdiyyətçilik inkişaf edir. Bu fərdiyyətçilik də müəyyən həddə qədər faydalı ola bilər. İnsan yəni fərd olaraq, şəxsiyyət olaraq özünü dərk edirsə normalda bu faydalıdır. Amma fərd olaraq özünü başqalarından üstün tutursa, cəmiyyətə qarşı qoşulursa bu artıq zərərlidir. Bəs psixoloqlar özünə təsdiqin gerçəkləşməsi və reallaşması üçün nələri önə çəkirlər, çıxış yolunu nədə görürlər? Müxtəlif modellər təklif edirlər. Bir neçə modelin adını biz bayaq çəkdik. Məsələn, deyək ki, Eriksonun psixososial modeli var. Məsələn, Sigmund Freudun psixodinamik modeli yanaşması var. Sonra üzr istəyirəm, sonra başqa Maslow'un tələbatların nərdivanı modeli var. Yəni burada konkret olaraq çox belə modellər var, yəni çox belə yanaşmalar var və onların bu yanaşması da deyək ki, insanların o problemlərin həlli istiqamətində deyək ki, necə davranmaq lazımdır, onlara necə psixoloji dəstək göstərməlidir, hansı iş prinsipləri əsaslı göstərməlidir və yaxud deyək ki, hansı məsləhət modeli və yaxud hansı terapiya modeli seçilməlidir, bu məqamlar üzərində diqqət cəmləşdirilir və təbii ki, biz bunların hər biri haqqında kifayət qədər ehtiyac olsa məlumat verə bilərik. Amma deyək ki, burada həm də konfidensiallıq prinsipləri var. Çünki o modelin deyək ki, ya təqdim olunması baxımından incəliklər çox dəqiq olmalıdır. Yəni təbii ki, hər hansı bir testi tətbiq edərkən onun açarını pasient bilirsə, yaxud klient bilirsə, yəni klient deyəndə yəni sağlam şəxs ki, gəlib psixoloji, məsələn, marketinqlə bağlı deyək ki, dəstək almaq istəyir ki, mən deyək ki, psixoloji olaraq necə edeyim ki, mənim satdığım əmtəələr deyək ki, satılsın, yəni müştərilərlə necə ünsiyyət qurum. Bu sağlam yanaşmadır. Yəni ola bilər ki, bəlkə müştərilərlə düzgün ünsiyyət qurum, məhsulum da yaxşıdır, hər şey qaydasındadır, amma müştərilər mənim məhsulumu almır. Nə burada çatmır? Mən səhv ünsiyyət qururam, reklamı səhv aparıram. Sosial reklam məsələsi vardır. Yəni sosial marketinq var, sosial məsuliyyətli məsələlərdir. Yəni bu baxımdan yəni psixoloji məsləhət keçir olmaq deyil, insanın şəxsi problemi var, gəlib onu. Yəni çox səbəblər ola bilər. İdarəetmə psixologiyası ilə bağlı ola bilər, digər məsələlərlə bağlı çox məsləhətlər vermək mümkündür. Çox həll planları təklif etmək mümkündür. Yəni bunlar sırf deyək ki, işlə, fəaliyyətlə, davranışla, rəftarla, həyat tərzinə birbaşa bağlı olan məqamlardır. Özgüvən və özünü təsdiq. Bu iki amilin arasında nə kimi eynilik var, nə kimi fərq var? İndi vacib olan hər kəsə eyni dərəcədə vacibdir. Yəni özgüvənin olması yəni mütləq bir şərtdir. Yəni insan inanmasa heç bir özgüvən varsa özünü təsdiq edə biləcəksən.
bu öndə gəlir. Ehtimal böyükdür. Yəni ən azı ehtimal var ki, yəni sən inanırsan ki, bu işi görə bilirsən. Yəni inam da elə-belə formalaşmır. Yəni inam üçün müəyyən təcrübə bilik lazımdır. Bir var, yəni belə deyə də intuitiv inam. Yəni sən inanırsan bu, amma bir səbəb yoxdur. Yəni bilmirsən. Yəni ola da bilər, olmaya bilər. Amma yəni bazı varsa, əsas varsa, sən müəyyən hazırlaşmışsan və bilirsən ki, deyək ki, nə hansı böhran situasiyalarda, indi gözlənilmə situasiyalarda qədər hər şey. Yəni müəyyən qədər məqsəd yönlüsən, hesablısan, planlı iş görürsənsə artıq yəni özgüvən də yanır. Ona görə yəni hər bir iş görərkən yazmaqdan, plan çizmaqdan, hətta dükana gedəndə belə nə isə yazıb götürməkdən çəkinmək lazım deyil. Bu yaddaşlılığa deyil, bu sadəcə özgüvəni artıran bir məsələdir ki, yaddaşı da möhkəmləndirir, düşüncələrini də yaxşılaşdırır, özgüvəni də artırır və özün təsdiq imkanlarını da əhəmiyyətli dərəcədə artırır. Yəni həyatımızda özünü təsdiq, yəni o demək deyil ki, biz çıxa ola bilər ki, yəni biz planlı iş görməyəcək, nə isə olunacaq, nə isə yaddan çıxacaq, ikinci dəfə qayıdacaq. Bu bizə lazım deyil, vaxt itiririk. Və yaxud deyək ki, tez gəltərəsi gəlib gələcək, nə isə imtina edəcək, yəni orada bir natamamlıq olacaq. Bu natamamlıq bizə lazım deyil, harcısı həyatımıza natamamlıq gətirir. Buna görə sistemli yanaşmaq, nəsə çatmırsa onu əlavə edirik sonradan, yəni təkmilləşmək. Yəni heç kəs axıra qədər ideal deyil. Plan tərtib edə bilməz, yəni ideal olaraq hər şey axıra qədər düşmək mümkün deyil. Elə olsaydı, əstəğfurullah, insanın ömrü əbədi olardı. Yəni biz əbədi yaşayardıq, ölməzdik, əbədi qalardıq həyatda. Yəni bu mümkün olan bir şey deyil təbii ki. Və bu reallıqdır, bu reallıq hər kəs dərk edir. Sadəcə o, yəni yaşadıqca bildikcə, yəni biz deyə bilmərik ki, məsələn 80 yaşımıza çatmırıq, ölməliyik. Bəlkə biz 110 yaş yaşayacağıq, yəni və yaxud 110 yaşa çatıb insan hələ ayaq üstədə, hökmən bugünü sabaha qalıb. Yəni bizdə bəzən psixologiyada belə yanlışlar var. İnsanın bu yaşa çatdığı ailə qurmalıdır, bu yaşa çatdığı övladı olmalıdır, bu yaşa çatdığı ölməlidir. Və salam, yəni bu üzr istəyirəm ifadə kobud səslənir biraz. Yəni amma yəni reallıqdır. Yəni biraz bu cəmiyyətdə bu təbii bizim cəmiyyətin pozitiv cəhətləri çoxdur. Amma yəni belə bəzən deyək ki, mənfi məqamlara da rast gəlinir ki, yəni insanlar haqqında şablonla fikirləşmək düzgün deyil. Məsələn deyək ki, qərb modelinin üstün cəhəti odur ki, məsələn Yaponiyada insanlar 80 yaşında çox yaşayırlar və uzun ömürlü ölkələrdən biridir və Norveçdə 80 yaşında hansısa bir şəxs Lamaş boğazına üzüb keçir, rekord əldə edir. Yəni nəticə niyə bu insan yəni böyük bir nailiyyət əslində idmanda yəni. Yəni bu baxımdan demək o 80 yaş olmaq, 90 yaş olmaq demək deyil ki, insan elə bitib tükənib. Bəlkə bu insan daha çox yaşayacaq və daha çox fayda biləcək. Yəni yaş məsələsi təbii ki, önəmlidir, amma yaş dəyişdikcə geriyə dönməz proseslər həm psixoloji, həm fizioloji baxımdan baş verir. Amma yəni sağlam davranışda olanda, sağlam düşüncə olanda, sağlam həyat tərzi olanda, insan özünə dəyər verəndə, özünü təsdiq üçün yəni imkanlarını real qiymətləndirib, yəni inkişaf etdirməyə çalışanda 80 yaşda da inkişaf etmək mümkündür. Yəni mən bunu real görürəm. Mənab mənim, təşəkkür edirəm maraqlı söhbətə görə və düşünürəm ki, biz önəmli məsələləri belə deyək, cəmiyyətimizlə, insanlarımızla bölüşməyə çalışırıq. Çünki Azərbaycan cəmiyyətində bir mənfi tendensiya var. Biz üzləşdiyimiz çətinliklərdə, üzləşdiyimiz gərgin situasiyalarda daha çox çalışırıq, başqa yollar axtarırıq çıxmağa, amma bir psixoloq rəyi, bir psixoloq münasibəti, bir psixoloqla çətinləşdiririk. Bəli, olduqca vacibdir və hər zaman hər bir kəsin psixoloqa ehtiyacı var və psixoloji yardım mütləq almalıdır və bu bizdə artıq yaxşı mənada bir müsbət tendensiya çevrilməlidir və düşünürəm ki, bu bizim cəmiyyətimizdəki gərginliyi də aradan qaldıracaqdır, insanlar arasında münasibətlərin tənzimlənməsində də mühüm rol oynayacaqdır. Bir daha təşəkkür edirəm, çox sağ olun, vaxt ayırdınız, gəldiniz və tamaşaçılarımızla fikirlərinizi bölüşdünüz. Dəyərli tamaşaçılar, diqqətinizə çatdırım ki, bizim qonağımız sosial psixoloq Naib Niftəliyev idi. Biz cəmiyyətdə insanın özünü təsdiq faktorundan danışdıq və bu məsələ həqiqətən də hazırki dönəmdə cəmiyyətimiz üçün ən önəmli olan aktual məsələlərdən və həlli vacib məsələlərdən biridir.